Hacı, ümumən Kərbəla dedikdə Kərbəla sizin üçün nədir və Kərbəla sizi sizin üçün nəyi tərənnüm edir? Təşəkkür edirəm suala görə. E, çox önəmlidir biz biz mövzuda danışarkən, bir mövzunu yaşayarkən onun nəliyini düşünmək. Təəssüflər olsun ki, bir dünyada yaşayırıq ki, bəlli klişələr, bəlli trendlər, bəlli stereotiplər ortalıqda olur. Bəzən insanıc düşünmür. Bir şeyler edir ama niye edir'i düşünmür. Bir növ insanın kavrayışına təsir gösterir ve bir obraz yaradır. Tamamilə doğrudur. Ve Kerbala nədir? Aşura nədir? Aşura yalnızca bir gün değil. Kerbala yalnızca bir coğrafya değil. Bu yalnızca bir hüzün değil. Bu yalnızca bir kahramanlık da değil. Bu yalnızca bir keder de değil. Bu yalnızcə bir fədakarlıq da deyil. Bu hətta hərəkət də deyil. Biz böyük İslam alimlərinin vuruluşlarına diqqət etdikdə görürük ki, onlar bu mövzuda təhlillərini apararkən deyirlər ki, Kərbəla'nı sırf bir hərəkət kimi təqdim etmək, Kərbəla'nı məhdudlaşdırmaqdır. Kərbəla hadisədir. Kərbəla özündə bütün bu dediklerimizi cəmləşdirən bir hadisədir. Əgər biz istəsək bu haqqda dərindən düşünək, və Kərbəlaya bir tərif verək, bir definisiya verək ki, Kərbəla nədir? Dövrümüzün böyük İslam alimlərindən olan Allama Mir Vaqili cənablarının baxışı ilə yanaşsaq, Kərbəla məktəbi Allah vadisinə bizləri aparan bir əslində bir məktəbdir. Hı -hı. Yəni bütün mövzunun mahiyyətində budur ki, Həzrət İmam Hüseyn əleyhissalam öz yəri Ənsari ilə öz əzizləri ilə öz balaları ilə öz əhli beyti ilə hər bir əzizi ilə yola çıxır. Və bütün hərəkətləri və bütün davranışları bütün müstəvilərdə Allah vaadisinə dəvətdir. 2 qarşı-qarşıya bir diyanan cəbhə var. Bir tərəf zülmət, bir tərəf nuraniyyət. Bir tərəf batil, bir tərəf haqq. Haq və Kərbəla və Aşura bütün zamanlarda bütün insanları, bəşəriyyəti, xüsusən də iman əhlini Allah vadisinə təkrar-təkrar dəvət edir. Hətta böyük irfan sahibləri deyirlər ki, Aşuranın bir həqiqəti var. Kərbəlanın məhrəminin bir Allah qatında, bir mələkût alamında bir Həqiqət var. Hər il o həqiqətin bir təzahürü yərə enir. Və hər il insanlar beşəriyyətin imkanı var İmam Sələyəleyhəssalamın karvanına bu təzahürlə daxil olsunlar, o həqiqi aşuranın o həqiqi məhərrəmin içindəki yerini möyənnətinlər. Əhləbeyt əleyhissalamların mübarək nicat gəmsinin sərnişini olsunlar. Ona görə məhərrəm səfər əyyamı addım-addım qaranlıqdan işığa doğru addımlamaldı. Addım-addım dövrün imamı əziz mövlamız əccel fərəcəhumun Bu ilahi projesində yer almağa tərəf addımlamaqdır. Addım-addım dövrün intizar fəlsəfəsini duyub Əziz İmamın xidmətində olmağa çalışmaqdır inşallah. <laughs>